Salam dəyərli əziz izləyicilərimiz. Bu günləri Binə mərkəzə yaxın Vaqif küçəsində sizin üçün 2 sot yarımda dostlar 8 otaqlı paket kupçalı evin çəkilişinə gəlmişik dəyərli dostlar. Evimiz 2 mərtəbəlidir. Həyətinə də ki 2-3 maşın rahat daxil olunur. Evimizin bu yan tərəfidir. Sizin üçün göstərəcəm. Evin dörd tərəfinə də fırlanmaq rahatçılıqla olunur dəyərli dostlar. Su çənimizdir, qoyulubdur burada. Jalüz qapıdır. Qazı işığı, suyumuz Azər sudur dostlar. Asfaltdan da ki 20 metrdir dəyərli izləyicilərimiz. Tam ön şəklini göstərim sizə, ön görünüşünü. 8 otaqlıdır. Evin dörd bir tərəfinə də keçmək olur. Kombimizə kimi qoyulubdur. İlk olaraq sizi birinci mərtəbə ilə tanış edəcəm. Evimizin kombisi qoyulubdur. Dəyərli dostlar, daxil oluruq evin içərisinə. Girişdə birinci mərtəbəmiz istipoldur. Girişdə koridorumuzu görürsünüz. Sağ tərəfdə bizim belə bir böyük qonaq otağımızdır. Sizdən xahişim videomuzu sonacan izləyin ki, videonun sonunda qiymət deyiləcək. Burada bir dənə belə bir mətbəximizdir, dəyərli dostlar. Mətbəximiz də istipoldur, qaz xəttini kimi evin içinə çəkilibdir. Burada bir yataq otağıdır. Bu bizim ikinci yataq otağıdır. Bu da bizim sanitar və sanuzelimizdir. Aksesuarları hər bir şey yerindədir. Bu da bizim aşağı mərtəbədəki dördüncü uşaq otağımızdır. Yəni aşağıda 3 yataq otağı, bir qonaq otağıdır. İndi keçirik ikinci mərtəbə ilə sizi tanış edəcəm. Dəyərli dostlar, paket kupçadır, ipotekaya yararlıdır. Kim istəsə bank yolu ilə da evə sahib ola bilər, dəyərli dostlar. Daxil oluruq ikinci mərtəbəyə. Eyni qaydada yenə də belə bir koridorumuzdur. Burada yuxarı mərtəbənin qonaq otağıdır. Yəni iki ailə üçün çox gözəldir dostlar. Aşağıda da 4 otaqdır, yuxarıda da 4 otaqdır. Yuxarıda belə radiatorlar qoyulubdur. Burada yuxarı mərtəbənin mətbəxidir. Bu bizim bir yataq otağımız yuxarıdakı. Bu ikinci yataq otağımızdır. Bu isə də yuxarı mərtəbənin sanitar və sanuzelimizdir. Və yuxarıdakı uşaq otağımız. 8 otaqlı evdir dəyərli dostlar. Qiymət 180 min manata deyilir. Paket kupçadır. İnşallah gəldinizdə real alıcı ilə qəşəng danışıb razılaşmaq olar. Gözəl də endirim olunacaq. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.